Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 10 iyun 2023-cü il tarixində 4-cü siniflər üçün keçirilmiş monitorinqdə iştirak edən riyaziyyat fən suallarının izahını verəcəm. A variantı test kitabçasının suallarıdır. Başlayaq ilk sualdan. Deyir, fidan fikrində 3 rəqəmli ədəd tutdu. Bu ədədin birinci onluq mərtəbəsindəki vahidlərin sayı 5'dir. Biz bilirik ki, 3 rəqəmli ədəddir. Bu şəkildə deyək ki, 3 rəqəmli ədəddir. Burada onluq mərtəbəsi. Bax, bu təklik mərtəbəsidir. Bu onluq mərtəbəsidir. Bu isə yüzlük mərtəbəsidir. Deməli, onluq mərtəbəsindəki vahidlərin sayı 5'dirsə, deməli, burada 5 yazılmalıdır. İkinci addımda deyir ki, təkliklər və yüzlüklər mərtəbəsindəki rəqəmlərin cəmi 3'dür. Yəni, bax, bu hissədəki və buradakı olan rəqəmlərin cəmi 3'ə bərabər olmalıdır. Variantlardan biz bu bəndi seçməliyik. Sonuncu da isə deyir, onluqlara qədər yuvarlaqlaşdıq 250 alınır. Deməli, gəlin variantlara baxaq. Bax, burada A variantında, baxın, onluq mərtəbəsində bəli 5'dir. Təkliklə də yüzlük mərtəbəsində rəqəmlərin cəmi 3'dür. 2 ilə 1'in cəmi eləyir 3. Bu variant doğru variantdır. Bunu onluqlara qədər yuvarlaqlaşdırdıqda, yəni 5'ə qədər yuvarlaqlaşdırdıqda, 5'dən sonra 1 gəldiyinə görə 5 dəyişmir və sonraki rəqəmlər 0'a çevrilir. Bəli, yuvarlaqlaşdırdıqda da 250 alınır. Deməli, doğru cavab A variantıdır. Digər variantda, bax, burada yüzlüklə təklik mərtəbəsini toplayanda 1 ilə 0'ın cəmi eləyir 1. Bizə 3 olsun deyir, amma bu variant səhvdir. Burada da bax, 2 ilə 0'ı toplayıram, elə 2 eləyir. Bizdə 3 lazımdır, bu da səhvdir. Burada 3 ilə 0'ı toplayanda, yəni yüzlük mərtəbəsindən təklik mərtəbəsini toplayıram, 3 eləyir. Bunu yuvarlaqlaşdırdıqda, amma onluq mərtəbəsinə qədər yuvarlaqlaşdırsaq, 350 elədi. Bizə yuvarlaqlaşdıranda 250 alınsın deyir. Deməli, bu da səhv variantdır. Doğru cavabımız A variantı. Növbəti 32-ci suala baxsa, 32-ci sualda deyir ki, 7, 4, 0, 1, 3 rəqəmlərindən düzəldilmiş hər rəqəmdən yalnız bir dəfə istifadə olunmaqla ən böyük və ən kiçik ədədlərin cəmini tapın. Deməli, 7, 4, 0, 1 və 3-dən istifadə eləməliyik. Birinci, gəlin, ən böyük ədədi yazıq. Ən böyükdürsə, birinci təbii ki, 7-dən başlamalıyam. Sırayla düzürəm. Ən böyükdürsə, birinci 7-ni yazıram. 7-dən sonra böyük rəqəmimiz 4-dür, 4-ü yazıram. Sonra 3-dür, sonra 1-dir, sonra 0-dır. Bax, bu şəkildə bu rəqəmlərdən yalnız bir dəfə istifadə etməklə ən böyük rəqəmi düzəltmiş oldum. Bu oldu 74.310. İndi ən kiçik rəqəmi yazacağım. Ən kiçik, burada ən kiçik rəqəmimiz 0'dır. Amma 0'dan başlaya bilmirik də. Ona görə 0'dan sonra ən kiçik nədir? 1'dir. 1'dən başlayıram və növbəti də 0'ı yazıram. 0, növbəti ən kiçik rəqəmimiz 3, 4, 7. Bu şəkildə düzdüm və ən kiçik ədədimizi almış olduq. 10.347. Və bizdən bu ədədlərin cəmini soruşur. Toplayıram. 0-ın üstünə 7, 7, 1-in üstünə 4, 5, 3-ün üstünə 3, 6, 4-ün üstünə 0, 4, 7-in üstünə 1, 8. Doğru cavabımız oldu 84.657 B variantı. Növbəti 33-cü suala baxaq. Deməli, 33-cü sualda, buranı siləyik. 33-cü sualda deyil, ülkənin 18 stikeri var. Bacısı ona 7 stiker verərsə, hər ikisində bərabər sayda stiker olar. Ülkənin bacısının neçə stikeri var? Deməli, deyək ki, bu ülkənin stikerlərinin sayı 18-dir. Bacısının da stikerlərinin sayını bilmirəm. Belə bir şey götürək, kvadrat. Bacısı ona 7 stiker verib. Bax, bacısı öz stikerlərindən 7-sini ülkərə verib. Yəni, onda bacısının stikerlərindən 7-ni çıxırıq. Çünki 7-dənsin bacısına veribsə, 7-dənsin azalıq. Ülkənin stikerlərinin sayı isə 7 vahid artır. Üstünə 7 gəlir. Və bunların bərabər sayda stikerləri olur. Onda kvadrat çıx 7 bərabərdir. 18 üstə gəl 7. Bərabərliyi doğru olar. Buradan gəlin bacısının stikerlərinin sayını tapaq. 18-in üstünə 7, 25. Buradan da kvadrat bərabərdir. 25-in də üstünə 7 əlavə edirik. 32. Deməli, ülkənin bacısının 32 ədəd stikeri var. Doğru cavab D variantı. Növbəti 34-cü sualda
Demə burada doğru cavab qeyd edək 33-dədir. 34-cü sual deyir. Yolun kənarında hər 8 metrdən bir ağac əkilmişdir. 1-ci və 25-ci ağacların arasındakı məsafəni hansı ifadə ilə hesablamaq olar? Deməli, hər 8 metrdən bir ağac əkdi. Bax, deyək ki, yoldur bu. Yolun kənarında bu 1-ci ağac. Arada 8 metr məsafə, 2-ci ağac. Arada yenə 8 metr məsafə, 3-cü ağac. Yenə 8 metr məsafə, 4-cü ağac və s. Bu şəkildə davam edir. İndi gəlin burada bir şeyə fikir verək. Burada bir şeyə fikir verək. Baxın, ağac sayı nə qədərdir? 1 ağac, 2 ağac, 3 ağac, 4 ağac. Bax, bunlar ağaclardır da. 4 dənə ağacın arasında neçə məsafə var? Neçə dənə məsafə var? 1 məsafə, 2 məsafə, 3 məsafə. Deməli, ağacların arasındakı məsafənin sayı ağacların sayından bir vahid az olur. İndi burada 1-ci və 25-ci ağacın arasında neçə dənə məsafə var? 25 dənə ağac var. 25 dənə ağac varsa, bu 25 dənə ağacdan bir vahid az. Yəni 24 dənə məsafə var da, 8 metrlik məsafə var. Onda bu ifadəni 25 çıx 1 vurulsun 8 kimi hesablaya bilərik. Doğru cavabımız olacaq A variantı. Belə, növbəti sual. Bu niyə səhvdir? Biz birinci 25-dən 1-i çıxıb, sonra 8-ə vurmalıyıq. Biz bilirik axı ki, əməllər ardıcılığı necə olur? Bax, bu ifadədə birinci biz vurmanı yerinə yetirməliyik. 1-i 8-ə vurmalıyıq, sonra 25-dən 8-i çıxmalıyıq. Buna görə də bu səhvdir. Yəni, bu da 25 çıx 1 vur 8 kimi görsənə bilər. Amma mütləq 25 çıx 1 mötərizədə olmalıdır. Çünki biz birinci 25 çıx 1 əməlini yerinə yetirməliyik, daha sonra 8-ə vurmalıyıq. Növbəti 35-ci sual. 35-ci sualda deyir ki, Nərgiz sırada başdan 7-ci, sondan isə 8-cidir. Sırada neçə uşaq var? Deməli, sırada başdan 7-cidir. Bax, bu deyək ki, bizim sıramızdır. Sıradan əvvəldən 7-ci Nərgizdir. Sondan isə 8-ci Nərgizdir. Sırada deməli, onda bu 7 ilə 8-in cəmini tapırıq və 1-i çıxırıq. Nəyə görə? Çünki Nərgizi biz burada 2 dəfə saymış oluruq. Həm əvvəldən saydıq Nərgizi 7-ci olaraq, həm də sondan gəlib 8-ci yenə Nərgizi sayıram. Nərgizi 2 dəfə saymış oluram. Ona görə də mən burada 7 ilə 8-i toplayıram və 1-i çıxıram. Yəni Nərgizi 2 dəfə saydığıma görə 1-ini çıxıram. 7-in üstə 8 gələndə 15, 15-dən də 1-i çıxanda 14. Deməli, 14 dənə sırada uşaq var. Daha sonra 36-cı suala baxaq. Deyir, indi səhər saat 8-dir. Sutkanın hansı hissəsi keçmişdir? Bir sutkamız 24 saatdır. Səhər saat 8-dirsə, 24-ün neçə hissəsi 8 saat edir? 24-ün 3-də 1 hissəsini tapsa, bu 8 saat edir. Və yaxud da belə tapaq da hissəni tapaq. 8 saatımızı bölürük 24-də. Bunu da ixtisar eləsək, 3-də 1. Bax, bu şəkildə hissəni tapa bilərik. 3-də 1. Və yaxud da fikirləşib belə tapırıq ki, 24-ün hansı hissəsi 8-ə bərabər olur. Bu şəkildə də tapa bilərsiniz. Cavabımız olur C variantı. Növbəti sual. Deyir ki, qanuna uyğunluğu müəyyən edin. 7-ci fiqurda neçə kub olacaq? Gəlin baxaq, qanuna uyğunluğumuz necə dəyişir? Burada qanuna uyğunluğa fikir verək. Aşağıda 2 dənə kub var, üstündə də 1 dənə kub var. Növbəti addımda aşağıdakı kubların sayı 1 vahid artır və yuxarıdakı kubların da sayı 1 vahid artır.
Növbəti addımda yenə aşağıdakı sayı bir vahid artdı, üstündəkilərin də sayı bir vahid artdı. Deməli, növbəti addımda aşağıda neçə dənə kub olacaq? Burada 4 dənədirsə, burada 5 dənə olacaq. Burada üstdə 3 dənə kubdursa, burada artıq üstdə 4 dənə kub olacaq. 5 dənə aşağıda, 4 dənə yuxarıda cəmi deməli 9 dənə kub olacaq. Doğru cavab C variantı. Bu ilk səhifədir. Göstərim doğru cavabları. Keçən növbətə səhifəyə. 38-ci sualda deyir, AB düz xəttinə görə verilmiş figura simmetrik olan figur hansıdır? Simmetrik figur odur ki, bax bu AB düz xəttinin elə bir ki, güzgə əksidə aşağısında eyni o figuru. Bu şəkildə, yəni yuxarıda verilmiş figuru AB düz xəttinə görə aşağıya bu şəkildə fırladırıq. Bu da doğru cavab D variantı. Növbəti 39-cu sualda deyir, aşağıdakı figurlardan hansının üzlərinin sayı daha azdır? Gəlin sayaq, birincidə piramidada görək neçədən üz var? Üç bucaqlı piramidada da 1, 2, 3, bir dənə də aşağıda 4 dənə üz var. Beyvəndir, 4 bucaqlı piramidadır. 4 dənə yan üzü var. 1, 2, 3, 4 burada. 5-ci də altında. Bunun 5 dənə üzü var. Növbəti də kubdur. Kubda 1, 2, 3, 4, 5 aşağıda, 6-cı da yuxarıda. 6 dənə üzü var kubun. 4-cü 1, 2. Bax, bir tərəfdə, bir arxa tərəfdə. 1, 2, 3, 4 yan tərəflər. Bir dənə də aşağı. 5 dənə üzü var. Deməli, ən az A bəndindədir 4 dənə üzü olan figur. Növbəti 40-cı sualda deyir, tərəzidə göstərilən çəkidəki peçenyənin qiyməti 1 manat 20 qəpikdir. 1 kilogram peçenyənin qiymətini hesablayın. Tərəzidə bizə nə qədər peçenyə göstərilibdir? Gəlin baxaq. Bax, burada 300 qram çəkidaşı qoyulubdur. Peçenyənin yanına fikir versəz, görərsiniz ki, 50 qramlıq da bir çəkidaşı qoyulubdur. Yəni, peçenyənin çəkisi, bax, bu 300 qramdan 50 qram da azdır. Əlavə, 50 qram da peçenyəyə yanına çəkidaşı qoyublar ki, 300 qramı bərabər olsun. Deməli, peçenyənin çəkisi 250 qrama bərabərdir. Və bu 250 qram peçenyənin qiyməti 1 manat 20 qəpikdir. 1 kiloqramın içərisində neçə dənə 250 qram var? 1 kiloqramımız 1000 qrama bərabərdir. 1000 qramı 250 qrama bölsək, görərsiniz ki, 1 kiloqramın içərisində 4 dənə 250 qram var. Deməli, onda biz 1 manat 20 qəpiyi vururuq 4-ə. Çünki 250 qramı 1 manat 20 qəpikdir. 1 kiloqramın da içərisində 4 dənə 250 qram var. Onda deməli, 1 manat 20 qəpiyi vururam 4-ə və tapıram ki, 1 kiloqramın qiyməti 4 manat 80 qəpiyə bərabər olacaq. Doğru cavabımız B variantı. Burada yazın. Aha. Növbəti sual, 41-ci sual. Deyir, dolça 2 litr 400 ml su tutur. Stəkanların hər ikisindən istifadə etməklə dolçanı elə doldurun ki, stəkanlarda artıq su qalmasın. Deməli, dolçamız 2 litr 400 ml su tutur. Stəkanlarımız nə qədər tutur? Biri 500 ml, biri də 300 ml. Aha, su tutur. İndi gəlin baxaq variantlara. A bəndində 3 dəfə 500 ml 500 ml stəkandan su tökürəm. Nə qədər suyu tökmüş oluram? 3-ü 500-ə vururam. Deməli, 1500 ml. Yəni, belə deyək də 1 litr 500 ml olacaq. 3 dəfə də 300 ml-lik stəkandan tökürəm. 3-ü də 300 ml-ə vuranda eləyir 900 ml. Cəmi nə qədər oldu? Toplayaq. Tökdük, topladıq. 900 ml-nin üstündən 500 ml gələndə eləyir 1400 ml. 1400 ml-imiz də 1 litr 400 ml-dir. 400 ml-i yazıram burada. 1 litri də bu 1 litrin üstünə gəlirəm. 2 litr. 2 litr 400 ml. Bəli, bizdən də elə bunu tələb edirdi. Doğru cavabımız deməli olur A variantı. Elə digər variantlara baxmağa ehtiyac yoxdur. Elə bir dənə variantı yoxlamaqla doğru cavabı tapmış olduq.
Növbəti sual, 42-ci sual deyir. Karandaşın uzunluğu 7 qısqacın uzunluğuna bərabərdir. Bu qısqacın uzunluğu neçə santimetrdir? Karandaşın uzunluğuna gəlin baxaq nə qədərdir? Fikir verin karandaşa. 1 santimetrdən başlayıb 15 santimetrdə karandaş sona çatıb da uzunluğu. Neçə santimetr oldu uzunluğu? 15-dən 1-i çıxmalıyıq mütləq. Çünki karandaşa fikir versəz görərsiniz ki, bax bu 0-dan qoymayıbdır da. 1 santimetrdən başlayaraq qoyubdur. Deməli 15-dən 1-i çıxıram, tapıram ki, karandaşın uzunluğu 14 santimetrdir. Və bizə deyir ki, karandaşın uzunluğu 7 dənə qısqacın uzunluğuna bərabərdir. Onda 1 qısqacın uzunluğunu tapmaq üçün karandaşın uzunluğu 14-ü 7-yə bölürük və tapırıq ki, 2 santimetrə deməli bərabərdir 1 qısqacın uzunluğu. Doğru cavab C variantı. Növbəti 43-cü sual deyir. Diaqramda yük maşınının getdiyi yol və sərf etdiyi zaman təsvir olunub. Bizə sual verir, bu yük maşınının sürəti nə qədərdir? Sürət necə tapılır uşaqlar? Gəlin, gedilən yolun sürünü yazaq. Gedilən yol S bərabərdir, V vur T düzsü ilə tapılır. Burada S gedilən yol, V sürət, T isə zamandır. Buradan sürəti, yəni V-ni tapmaq üçün biz gedilən yolu zamana bölməliyik. Gəlin, baxaq. Yük maşını nə qədər yol gedibdir? Getdiyi yola baxaq. Bax, buradan başlayıb, 60 kilometrlik məsafədən yola başlayıbdır. 180 kilometr məsafədə, yəni sonra bitib də getdiyi yox. Bu 180-ı da yoxlaya bilərsiniz və yaxud da buradan da hesablaya bilərsiniz. Fərqi yoxdur. Elə deyək ki, 180-dan yoxlayıram. Getdiyi yol nə qədərdir? S bərabərdir 180-dan. Çıxıram 60-ı. Çünki 60-dan başlayıb da 0-dan başlamayıb getməyə. 60 kilometrlik məsafədən başlayıb da. Eləyə 120 kilometr. Bu getdiyi yox. Gəlin, həmin yol ərzində həmin yola nə qədər zaman sərf edib onu tapaq. 1 saat görürsünüz 1 saatda göstərir başlayıb 3 saat. Nə qədər də aradakı zaman 3-dən 1-i çıxıram 2 saat. Deməli 2 saata 120 kilometr yol gedib. Sürəti hesablamaq üçün gedilən yolu, yəni 120-ni bölürəm 2 zamana. 120-ni böl 2-yə 60 kilometr böl saat olacaq. Deməli, sürət 60 kilometr saata bərabərdir. Doğru cavab C variantı. Burada nə deyir? Bu hansı sualdır? 43. Burada 43 ilə 44-ün arasında belə bir şey verib ki, yəqin buna uyğun suallar verəcək aşağıda. Aha, gəlin oxuyaq. Buranı istəyək, onu oxuyaq. Sonra suallara cavab verək. Deyir ki, xətti diaqramda Bakı İdman Klubunda bir həftə ərzində keçirilən yarışların sayı verilmişdir. 44-cü və 45-ci tapşırıqları verilmiş xətti diaqrama əsasən yerinə yetirin. Aha, bir həftə ərzində keçirilən yarışların sayıdır. Aha, belə. Baxaq indi, sual nə verir? 44-cü sualda deyir, bazar günü keçirilən yarışlar. Bazar ertəsi keçirilən yarışlardan nə qədər çoxdur? Gəlin, baxaq, bazar günü hansıdır? Bax, budur. Bazar günü. Budur da. Baxıram diaqrama. Nə qədər yarış keçirilib? 25 dənə. Daha sonra bazar ertəsi keçirilən yarışlarla müqayisə edəcəyim. Bazar ertəsi burdadır. Bazar ertəsi nə qədər yarış keçirilib? 5 dənə. 25-dən 5-i çıxıram ki, görüm nə qədər çox keçirilib yarış? 20 ədəd. Doğru cavab olur B variantı. 45-ci sualda nə deyir? Deyir, həftə ərzində cəmi neçə yarış olub? Gəlin, baxaq. Deməli, həftə ərzindəki yarışların sayını cəmləyək. Bazar ertəsi 5 yarış, üstə gəl. Çərşənbə axşamı 10 yarış, üstə gəl. Çərşənbə günü deyilə 10 yarış olur, üstə gəl 10, üstə gəl. Cümə axşamı 20 yarış, üstə gəl 20, üstə gəl. Cümə günü, buradan toplayıram, 15 yarış, üstə gəl. Şənbə günü yenə də 15 yarış, üstə gəl. Bazar günü 25 yarış. İndi bunları toplayaq. 5-in üstünə 10, 15, üstünə 10, 25, üstünə 20, 45, üstünə 15, 60, 60-ın üstünə 15, 75, 75-in üstünə 25, eləyir 100. Deməli, həftə ərzində 100 yarış keçirilibdir. Doğru cavab D variantı. Növbəti 46-cı sual deyir, günayın 30 rəngli kağızı var idi.
O dostunun hər birinə 6 rəngli kağız verdi. Aşağıdakı ifadələrdən hansı onun neçə kağızının qaldığını göstərir. Günayın 30 dənə rəngli kağızı var. O 3 dostunun hər birinə 6 dənə rəngli kağız verib. Deməli, verdiyi rəngli kağızların sayını tapmaq üçün dostlarının sayını vururuq. Bir dənə dostuna verdiyi rəngli kağızların sayına. 3-ü vururuq 6-ya. Tapırıq ki, cəmi 18 ədəd kağızı veribsə dostlarına. Deməli, onda 30-dan çıxıram elə 3 vur 6-nı. Bu da kifayət edir onun nə qədər ki, rəngli kağız qaldığını tapmağa. Doğru cavab A variantı. Burada mütləq fikir verin ki, burada mürtəziyə almağa ehtiyac yoxdur. Çünki onu da bilirik ki, birinci vurma əməli yerinə yetirilir. Amma digərlərə baxın, burada toplama verib, ona görə səhvdir. Burada da birinci 30-dan 3-ü toplayıb elə, bu da səhvdir. Burada isə birinci 30-dan 3-ü çıxırsan, mürtəzə verdiyinə görə birinci 30-dan 3-ü çıxırsan. Amma biz birinci 30-dan 3-ü çıxmamalıyıq. Niyə görə rəngli kağızdan dostlarının sayını çıxaq ki? Bir, birinci dostlarının sayını vururuq hər dostuna verdiyi rəngli kağızın sayına. Daha sonra ümumi rəngli kağızların sayından çıxırıq nə qədər kağız verib onu və tapırıq. Bu da A variantıdır. 47-ci sual deyək. Koordinat şəbəkəsində iki təpəsinin koordinatları A və B olan ABCD kvadratını çəkin deyək. Digər təpələrin koordinatlarını yazın. Gəlin, baxaq. A-nın koordinatları 3, 1. Bax, 3, birinci x-in qiyməti göstərilir mürtəzənin içərisində. Həmişə burada da 3 göstərilir. Deməli, x ox üzərində 3-ü göstərirəm, y ox üzərində 1-i. Bax, bu. Bu oldu A nöqtəsi. Daha sonra B nöqtəsi 3, 6, 3. Yenə x-in qiyməti 3, y-in qiyməti bu dəfə 6-dır. 3, 6. Bu da B nöqtəsi. Koordinat şəbəkəsində iki nöqtəsinin koordinatları bu olan ABCD kvadratını çəkin. Digər səbəyənin koordinatları. Aha, gəlin baxaq. Arada neçə dənə hissə getdi? Bax, belə deyək də. 1, 2, 3, 4, 5. 5 dama var da arada elə. Deməli, B nöqtəsindən də 5 dama bu tərəfə gəlirəm. 1, 2, 3, 4, 5. Bu olur ABC nöqtəsi. 5 damada aşağı düşürəm. 1, 2, 3, 4, 5. Bu da olur D nöqtəsi. Bax, bu şəkildə kvadratımızı çəkmiş olduq. Nəyə görə araları məsafəsi eyni götürür? Çünki kvadratdır. Kvadratın bilirik ki, tərəflərin uzunluğu eyni olur. İndi gəlin S nöqtəsinin koordinatlarını yazaq. 8, X-in qiyməti 8, Y-in qiyməti 6. Bu S nöqtəsi. D nöqtəsinin koordinatları 8, Y-in də qiyməti 1. Bax, görürsünüz burada. Bu şəkildə. S nöqtəsi 8, 6, D nöqtəsi 8, 1 oldu. Doğru cavab C variantı. Növbəti sual. Deyir, ardıcıllığı davam etdirən növbəti 3 fiqur hansıdır? Gəlin ardıcıllığa baxaq. Bax, bu şəkildə deyək ki, romb, romb, dairə, düz bucaqlı yoxşuyur, kvadrat, belə deyək, sonra poligram. Aha, ardıcıllığımız deməli bundan ibarətdir. 2 romb, 1 dairə, 1 kvadrat, 1 poligram. Yenə də 2 romb, 1 dairə, 1 kvadrat, 1 poligram. Yenə də 1 romb verilibsə, burada 1 romb çəkirik, 1 dairə çəkirik. Bir dənə kvadrat çəkirik və bir dənə poligram çəkirik. Bu şəkildə. Bu hansı variantdadır? Aha, sonuncunu verməyib poligram, amma 3 dənəsini verib, 3 dənəsi B variantına uyğun gəldi. Doğru cavab B variantı. Növbəti 49-cu sual deyir. Azalanı 11 vahidə artırıb, çıxılanı 17 vahidə azaltsaq, fərq necə dəyişər? Belə bir şey yazaq da, A çıx B bərabərdir C. Burada A nədir? Azalan, B nədir? Çıxılan, C nədir? Fərq. İndi bizə nədir? Azalanı 11 vahid artırıbdır. Azalan A idi, bunu 11 vahid artırdım. Oldu A üstə gəl 11. Çıxılanı 17 vahid azaltdı. Çıxılan nədir? B-dir. Bunu azaltdı 17 vahid. B çıx 17, mürtəzə yazmalıyam mütləq, çünki B-ni sırf azaldıbdır. Gəlin bunu yazaq. Bax, burada mürtəzələr açıram. Olur A üstə gəl 11, çıx. B. Bax, burada qarşıda çıxma olduğuna görə bu çıxma toplamaya çevrilir. Üstə gəl 17. Bu da bərabərdir. Burada nə qaldı? A çıx B-ni olduğu kimi saxlayıram. 11-in də üstünə 17 gələndə eləyir 28. İndi biz
A çıx B fərqinin C-yə bərabər olduğunu bilirik. Bax, burada A çıx B-nin yerinə C yazsaq, C üstə gəl 28. İndi fikir verin. Mən azalanı 11 vahid artırdım, çıxılanı 17 vahid azaltdım. Fərqimiz C idi əvvəl. C necə dəyişdi? Yəni, bizim indiki nəticəmiz necə dəyişdi? Əvvəl fərqimiz C idi, indi C üstə gəl 28 oldu. Yəni, 28 vahid artdı. Doğru cavabımız C variantı. Növbəti sual. 50-ci sual. Deyil, şəkildə O nöqtəsi çevrənin mərkəzidir. A və C nöqtələri çevrənin üzərindədirsə, AOC üçbucağı haqqında hansı fikir doğrudur? Aha, O çevrənin mərkəzidir. A və C nöqtələri çevrənin üzərindədir. AOC üçbucağı. Fikirləri oxuyaq. Bərabər yanlı üçbucaqdır. Bəli, bu elə doğrudur. Digərlərini toxumağa ehtiyac yoxdur. Nəyə görə? Çünki burada O çevrənin mərkəzidirsə, OA da, OC də, ikisi də radiusdur. Çevrənin radiusudur. Biz bilirik ki, çevrənin radiusları bir-birinə bərabər olur. Deməli, bu üçbucaq bərabər yanlı üçbucaqdır. Doğru cavab A variantı. Növbəti sual 51. Əli baba hündürlüyü 80 cm olan ağac əkdi. Bu ağac hər il 15 cm boy atır. Neçə ildən sonra ağacın hündürlüyü 170 cm olar? Əkəndə hündürlüyü 80 cm idi, sonda 170 cm oldu. Nə qədər artdı? 170-dən 80 çıxıram, 90 cm boy atıbdı deməli bu ağac il ərzində. Hər ildə 15 cm boy atırsa, gəlin görək neçə il keçib? 90-ı bölürəm 15 cm, hər il 15 cm artıb, cəmi 90 cm boy atıb. 90-ı 15-ə bölürəm və tapıram ki, deməli 6 ilə bu boyu artmış olur. Doğru cavab D variantı. Növbəti sual deyir, uzunluğu 7 metr, eni 5 metr olan otağın döşəməsinə hər tərəfdən 1 metr boş yer qalmaqla xalça salınmışdır. Xalçanın sahəsi neçə kvadrat metrdir? Otağın uzunluğu 7 metrdir, eni də 5 metrdir. Hər tərəfdən 1 metr boş yer qalmaqla xalça salınıb xalçanın sahəsini. İndi gəlin baxaq. Bu 7 metrdən, bax 1 metr buradan boş metr qalıb, məsafə qalıb, buradan da 1 metr boş məsafə qalıb. Cəmi otağın uzunluğundan neçə santimetr, neçə metr aralıdır xalça? 2. Deməli, 7-dən çıxıram 2 metri, tapıram ki, 5 metrdir deməli xalçanın uzunluğu. Gəlin, indi enini tapaq xalçanın. 1 metr buradan aralıdır, 1 metr də buradan. Otağın ümumi uzunluğu 5 metrdirsə, 1 metr buradan aralı, 1 metr buradan aralı, 2 metr aralıdır otaq. Xalçanın uzunluğu 2 metr, eni 2 metr ərsikdir otağın enindən. 5-dən 2-ni çıxıram 3 metr. Deməli, xalçanın eni də 3 metrdir. Xalçanın sahəsini soruşur, enini vururuq uzunluğuna. 5-i vururuq 3-ə, 15 kvadrat metr olur xalçanın sahəsi. Doğru cavab B variantı. Növbəti sual 53-dədir. Tərəfləri 36 cm və 24 cm olan düzbucaqlı 4 bərabər düzbucaqlıya bölünmüşdür. Rənglənmiş düzbucaqlının perimetrini bizdən istəyir. Bərabər düzbucaqlara bölünüb də elə, bax, buranın uzunluğu 36-dır. Bunu buradan 2 yerə bölübdür. 18 bura, 18 bura. Eni 24-dür. Bunu da 2 yerə bölürəm. 12 bura, 12 bura. Bu da 18-dir, bu da 12-dir. Bizdən bu rənglənmiş isə, bax, buranın perimetrini istəyir, bu düzbucağının. Enini bilirəm, uzunluğunu bilirəm. Bundan qabaq ki, məsələ idi. Enini bilirəm, uzunluğunu bilirəm. Perimetr, düzbucağının perimetri 2 vurulsun, eni üstə gəl uzunluğu cəmi ilə hesablanır. 2 vurulsun, 12 üstünə 18, 30, 2-ni də 30-a vuranda 60. Deməli, bu düzbucağının perimetri 60-dır. Doğru cavab A variantı. Növbəti 54-cü sualda deyir ki, AD parçasının uzunluğu 32 cm-dir. C nöqtəsi AD parçasını yarıya bölür. BC parçasının uzunluğu 6 cm-dirsə, AB parçasının uzunluğu da bizdən soruşur. Aha, AD-nin ümumi uzunluğu 32. C nöqtəsi parçanı yarıya bölübdür. AD parçasını. 32-nin yarısı nə qədərdir? 16. 32-ni bölürəm 2-yə. 16. Deməli, bu hissədə 16, bu hissədə 16. BC, buradan bura 6-dır. Buradan bura 16-dırsa, biz AB parçasının uzunluğunu tapmaq üçün 16-dan çıxıram 6-nı. Deməli, 10 cm-dir. AB parçasının uzunluğu, bax, bu hissənin uzunluğu 10 cm-dir. Doğru cavab A variantı.
Növbəti sual deyir, şəkildə radiusları 5 cm və 2 cm olan çevrələr yalnız bir nöqtədə kəsişir. Bu çevrələrin mərkəzləri arasındakı məsafə nə qədərdir? Radiusları 5 cm-dir. Bax, bu hissə uzunluğu 5-dir. Kiçik çevrənin radiusu isə 2-dir. Bax, buradan da bura 2-dir, buradan da bura həmçinin 2-dir. Bizə deyir ki, bu çevrələrin mərkəzləri arasındakı məsafəni soruşur. Deməli, bax, 2 bura, 2 bura. Bu kiçik çevrənin diametri nə qədərdir? 2 üstə gəl, 2, 4-dür. Böyük çevrənin radiusu da 5-dir. 5-dən 4-ü çıxanda, 5-dən 4-ü çıxanda, bax, bu hissəyə nə düşür? 1. Elə, indi bu çevrənin mərkəzləri, mərkəzləri hardan aradır? Bax, buradan, burada elə, bax, bu hissədir. Bu hissədə nə yerləşir? 2, 1. Bax, 2 ilə də üstə 1, elədir 3. Deməli, çevrənin mərkəzləri arasındakı məsafə 3 cm-dir. Doğru cavab C variantı. Növbəti sual. Turistlər düşərgəyə qədər olan 2 km 190 metr yolun 3-də 1 hissəsini getdilər. Onların düşərgəyə çatması üçün neçə metr yol qaldı? Düşərgəyə qədər olan 2 km 190 metr yolun 3-də 1-ini getdilər. Yəni, ümumi 2190 metr yol var. Metrə çevirdim də. 2 kilometrimiz 2000 metrdir. 2000 metrin üstündə 190 gəldim. 2190 metr oldu. Bunun 3-də 1-ini getdilər. 2190-ın 3-də 1 hissəsini tapmaq üçün 3-də 1-ə vururam. Yəni, 2190-ı 3-ə bölürəm. 730 metr. Deməli, 730 metr yol gediblər. Onların düşərgəyə çatması üçün neçə metr yol qaldı? Bizdən qalan yolu soruşur. Ümumi yolun uzunluğu 2190-dır. Bundan çıxıram, getdikləri yolun uzunluğunu 730-u 0, 6, 11-dən 7 çıxanda 4, burada da 1. 1460 metr. Deməli, 1460 metr yol qalıbdır. Doğru cavab C variantı. Növbəti sualda isə deyir ki, Məryəm pizzanı 8 bərabər hissəyə böldü. O, bu pizzanın 4-də 3 hissəsini dostları ilə paylaşdı. Neçə dilim pizza qaldı? 8 bərabər hissəyə bölübdür. 4-də 3-ünü, 8-in 4-də 3-ünü gəlin tapaq, vuraq 4-də 3-ə. 8 ilə 4-ü ixtisar edirəm, burada 1, burada 2, 2-ni də 3-ə vuranda 6. Deməli, 6... Və yaxud da 8-i 4-ə bölürsünüz. 2, 2-ci çağırsız da 6, bunu bildik də. Bu pizzanın 4-də 3 hissəsini dostlarla paylaşdım. Yəni, 6 dilimini dostlara veribdir. Neçə dilimi qalıb? 8-dən 6-ını çıxıram, 2 dilimi deməli qalıbdır. Doğru cavab B variantı. 58-ci sualda Leyla babasının bağda əkdiyi ağacların sayını sütunlu diaqramda təsvir etdi. Bağda ən az və ən çox olan ağacların saylarının cəmi. Ən çox alma ağacıdır. Neçə dənədir? 40 dənə. Ən az ağac hansıdır? Gilas ağacıdır. Neçə dənə var? 5 dənə. 40 ilə də 5-i toplayıram. 45. Deməli, 45 dənədir. Ən az və ən çox olan ağacların saylarının cəmi. Buraya yazırsınız 45. Növbəti sual deyil. Narla dolu yeşiklərin hər birinin kütləsi 15 kilogramdır. Bir boş yeşiyin kütləsi 2 kilogram olarsa, 5 belə yeşikdəki narın ümumi kütləsi nə qədərdir? Narla dolu yeşiklərin hər birinin kütləsi. Deməli, narla yeşiyin kütləsinin cəmi 15-dir. Boş yeşiyin kütləsi 2 kilogramdır. Gəlin görək onda bir dənə yeşiyin içərisindəki narın çəkisi nə qədərdir? Narla yeşiyin çəkisi birlikdə 15-dir, boş yeşiyin çəkisi 2-dir. Deməli, 13 kilogram narın öz çəkisidir. 5 belə yeşikdəki narın ümumi çəkisini istəyir. 5-i vururuq 13-ə. 5-i 13-ə vuranda eləyir 65. Deməli, narın öz çəkisi 65 kilogramdır. Burada yazırsınız 65 kilogram. Sonuncu 60-cı sualda isə deyir, ədədlər müəyyən qanun uyğunluğa əsasən düzülüb. Bu qanun uyğunluğa görə növbəti ədədi tapın. Deməli, birinci ədədimiz 1093 verilib. 1093-ü bölürəm 3-ə. Neçə eləyir? 3, 9, 19-un içində 6 dəfə, 18... 13-ün də içində 4 dəfə. Burada da 12, qalıq 1. Fikir versəz, görərsiniz, nə yazılıb burada? Bizim tam hissə. Tam neçə alınır, onu yazıblar. 364. Növbəti addımda 364-ü 3-ə bölürəm. 3-ün içində 3, 1 dəfə. 6-ın içində 3, 2 dəfə. 4-ün içində 3, 1 dəfə. Və yenə qalıq 1.
qalığı yazmır. Tam hissəni yazır. 121-i yazıb burada. Və növbətdə 121-i 3-ə bölürəm. Düşür 40, qalıq 1. Yenə də tam hissəni yazıbdır. Və deməli, sonuncu da biz 40-ı 3-ə bölməliyik. 1 dəfə 3, onun da içində 3 dəfə 9, qalıq 1. Tam hissəmiz olur 13. Deməli, burada 13 rəqəmi yazılmalı idi. Belə uşaqlar, deməli, bugünkü monitorda iştirak edən bütün sualların izahını paylaşdım. Ümid edirəm ki, hər biriniz yaxşı nəticələr əldə edəcəksiniz. Sağ olun.